Salam əziz məktəblər, mən sizi mənimlə birlikdə səhər idmanı etməyə dəvət edirəm. İdmanımız qaçışla başlayır. Bir sayda bir addım önə qaçırıq. İki sayda əvvəlki vəziyyətə qayıdırıq. Bir. İki. Qaçışımız davam edir. İndi 3 sayda sağa, 4 sayda mərkəzə, 5 sayda sola, 6 sayda yenə də mərkəzə qaçacaq. 3 4 5 6 İndi bu iki hərəkəti bir yerdə birləşdiririk və 2 və ya 4 sayda təkrar etdiririk. 1 Hərəkətimiz davam edir. Əllərin irəli dairəvi hərəkətinə başlayırıq. 2 geriyə əllərin dairəvi hərəkəti. 3 öz yerində davam edir. İndi əllərimizlə ayaqlarımızın dizlərini toxunuruq. 50 arxaya. 3-cümüz davam edir. İndi sağa və sola tullanma hərəkətlərini yerinə yetirəcəyik. Dururuq, dərin nəfəs alırıq. İndi mən sizə alətlə müəyyən bir isim hərəkətlərini nümayiş etdirəcəm. Deməli, əziz məktəblilər, siz evdə belə bir ölçüdə bir alətdən istifadə edə bilərsiniz. Birinci hərəkətimizə başlayırıq. Ayaqlar çiyin bərabərində aralı, alət irəli və başın dairəvi hərəkətini başlayırıq. İndi əksinə edirik. Dayanırıq. İndi aləti boynumuzun arxasına aparırıq, sonra önə gətiririk. İndi alətin zikzaqvarı bir hərəkətidir. İndi hər iki hərəkəti bir yerdə birləşdiririk. İndi belimizin, gövdənin dairəvi bir hərəkətinə başlayırıq. Ayaqları biraz aralı saxlayırıq və birinci sola, sonra hərəkətin əvvəlki vəziyyətinə qayıdırıq. Sağa, yenə də hərəkətin əvvəlki vəziyyətinə qayıdırıq. İndi gövdənin tam dairəvi hərəkətinə başlayırıq. Birinci soldan sağa, sonra isə dəyişdiririk. Alət sizin qarşısına gətirilir. Mümkün qədər elə bir şəkildə saxlayın ki, sizin ayaqlarınız, yəni diz hissəsi alətə toxuna bilsin. Və hərəkəti başlayanda sol ayaqla başlayırıq, sonra isə sağ ayaqla başlayırıq. 1, 2, 3, 4, 5.
1 2 3 4 1 2 3 4 Bunu daha sürətli etmək olar. İndi aləti belə bir şəkildə saxlayırıq. Sol əl alətin üzərində olur. Biraz aralıda dayanır və irəli addımlayaraq sağ ayağı parmağın ucu səsini irəli verir. Sonra əl hərəkətini dəyişir. Sağ əli qoyuruq alətin üzərinə. Sol ayağı irəli veririk. Hərəkəti nümayiş etdiririk və mənim bir yerdə təkrarlayırıq. İndi aşağı ətraf əzələri inkişaf etdirmək üçün hərəkəti nümayiş etdirirəmsə, ilk növbədə əyləşirik və əyləşən zaman davam hissə yerdə olmalıdır. İki sayda isə düz qalxırsınız. Hərəkəti 3 və ya 6 dəfə təkrar edə bilərsiniz. Növbəti hərəkətə gedirik, əyləşirik. Ayaqlarımızı daban hissəsini birləşdiririk və mümkün qədər bədənimizi önə aparmağa çalışırıq və alətin ayağımıza toxunmaq üçün hərəkəti icra edirik. İndi isə dizimizi qatlayırıq belə bir şəkildə özümüz uzanırıq və alətin dizimizin arxa hissəsinə gəlib çatmağı üçün hərəkəti icra edirik. Hərəkəti 3-6 dəfə təkrar edə bilərsiniz. İndi isə yenə də ayaqlarımızı birləşdiririk. Uzanırıq, aləti yuxarı hissədə saxlayırıq və sola-sağa gövdə hərəkətlərini davam etdiririk. Ayağa qalxırıq, aləti yerə qoyuruq. Bu hərəkəti təkrar edərkən mütləq ayaq tempinizi birinci astadan hərəkətə başlayırsa, sonra isə tempinizi artıra bilərsiniz. Nümayiş etdirirəm sizi. Sağ ayaq 1, 2, 1, 2, 1, 2, 1, 2. Daha sürətli sağ ayaqla. İndi sol ayaqla inirik. Sürəti daha azaldırıq. İndi isə daha sürətli etməyə çalışırıq. İndi isə hər iki ayaqla irəli və geri etməyə çalışacaq. Daha asta bir nümayiş etdirirəm sizə baxasınız. 1, 2, 1, 2. Mütləq əlləriniz də burada işləməlidir. İndi hərəkəti daha sürətli edirəm. İndi hoppama hərəkətlərə inirik, əllərimiz beldə olur və hər iki ayaqla sola və sağa tullanırıq. Və sonda dərinə nəfəs alırıq, 3 dəfə. Evdə qalın, sağlam qalın, idmandan qalmayın. Uğurlar sizə.